Hal-hazırda məndə Hodgkin linfoması diaqnozu ilə xəstəyəm. 2 ildir müalicə alıram. Sadəcə müalicənin heç bir faydası olmayıb. 8 aylıq Türkiyədə müalicəm davam etməlidir və sonra Sümeri köçürməlidir. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Şəbnəm Mikaylova bildirir ki, o Cəlilabad rayonu mərkəz xəstəxanasında həkim terapevt işləyir və amansız xəstəlik onu öz cənginə alıb. O, bu xəstəliklə mübarizə aparmaq istəsə də, buna isə maddi gücü yol vermir. Tibbi sığorta isə ona lazım olan 100 min dolları qarşılamır. O deyir ki, bu pul olmadığı üçün müalicəsi yarımçılıq qalıb. Çarəsiz xanım kanalımız vasitəsilə xeyrxax və mərhəmətli şəxslərə üzünü tutaraq ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı onun öz dilindən işləyir. Cəlilabad rayon mərkəz xəstəxanasında həkim terapevt işləyirəm. Hal-hazırda məndə Hodgkin linfoması diaqnozu ilə xəstəyəm. 2 ildir müalicə alıram. Sadəcə müalicənin heç bir faydası olmayıb. 8 aylıq Türkiyədə müalicəm davam etməlidir və sonra Sümeri köçürməlidir. Öz yaxınlarıma məlumat vermişəm, onlar paylaşırlar. Mən tanımayanlardan da xahiş edirəm paylaşsınlar və çünki bizdə sığorta heç bir şey qarşılamır. Ona görə bu kim nə qədər paylaşsa, o qədər tez biz orada tələb olunan pulu yığarıq. 100 min dollar pul istənilir. Hər kəsə indən bütün Azərbaycan vətəndaşlarına təşəkkür edirəm. Çox sağ olun.